Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Vel akibetu lil muttaqin. Vela udvana ilal azzalimin. Rabbi şrahli sadri ve yessirli emri. Vehlul ugdete min lisani yafkahu kavle ema ba'd. Muhterem Müslümanlar. İlk önce siz salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dersimiz yine de Şeyhülislam İbn Teymiyye ve talebesi İbnül Kayyim'in cehennemin müvekketi o İbnül Kayyim cehennemin müvekketi olduğunu demişler mi adlı mevzu üzere olacak. Yani geçen derste birinci derste biz demeli ben qeyd etdim ki açıq aydın Qur'an-ı Kerimdə ayələr Allah Teala bəyan edir ki, hansı ki orada cənnət və ya cəhənnəm qeyd edilərkən və ya cənnət və cəhənnəm əhli qeyd edilərkən onlar barədə xalidinə fihə əbədə, yəni onlar orada əbədi qalarlar və əbədi kəlməsinin, yəni əbədun kəlməsinin lüğəti mənada bəzi lüğət alimlərindən iqtibas gətirərək hansı mənanı ifadə etdiyini, yəni zamanın məhdud bir zaman çərçivəsinə əhatə etməyən, sonsuz olan, əbədi olan, müvəqqəti olmayan zaman çərçivəsinə şamil edilir. Və dedim ki, bu barədə, yəni bu ləfslə, xalidinə fihə əbədə, ləfsi ilə rəvayət olunan Qur'an-ı Kerimdə 11 dənə ayə var ki, 8 dənəsi cənnət əhli barədə, 3 dənəsi cəhənnəm əhli barədə qeyd olunub. Allah subhanət halanın, necə deyirlər, bəyan edib. Və ayələri də qeyd etdim, surələrin adını və rəqəmlərini qeyd etdim. Və axırda dedim ki, bəs Şeyxülislam İbn Teymiyyənin və tələbəsi İbnül Qeyyimin bu barədə olan sözlərini, ümumiyyətlə bu barədə onlara iftira atılıb. Bu barədə onlara iftira atılıb. Yəni, indi gətirəcəyimiz dəlillərlə şeyxlərin, yəni Şeyxülislam İbn Teymiyyə rahimehullahın və tələbəsi İbn Qeyyim el-Cəvziyyənin rahimehullah sözlərindən açıq aydın bəyan olunur ki, onlar bunun əksini demişlər. Yəni cənnət və cəhənnəmin əbədi olduğunu, fəna olmayacağını açıq aydın bəyan etmişlər yəni. Ki, bunu bu dərsdə bəyan etmək istəyirəm və birinci müraciət edəcəyimiz təbii ki, Şeyxülislam İbn Teymiyyədə hicrətin 728-ci ilində vəfat edən Şeyxülislam İbn Teymiyyə rəhiməhullahdır. Deməli, Şeyxülislam İbn Teymiyyə Məcmul Fətava, yəni Fətvalar Toplusu adlı kitabda 18-ci cild 307-ci səhifədə ona ünvanlanan belə bir sual var. Deyilir ki, və su ilə ən hədisi Ənəs ibn Malikənin Nəbi sallallahu səlləm ənəhu qal səbətun lə təmutu və lə təfnə və lə təzuqul fənəə ənnəru və sükkanuhə və ləvhu və lqanəmu və lkursiyu və lərşu فهل هذا الحديث صحيح ام لا yani sual verirlər ki Ənəs ibn Malikin hədisi barədə hansı ki o da Allah Resulü sallallahu aleyhi ve sellem'den rivayet etmişdir ki deyilmişdir ki demişdir ki 7 nəfər 7 yəni əməl sahibi dolusu 7 şey
ne öler, ne yok olar, ne de yokluğun böyle diye de yokluğu zövk etmez. Yokluğun yani yokluğun lezzetini tadmaz. Cehennem onun sakinleri löfe yani löfül mehfuz, kalem, kürsi ve erş. Ve sonra yani böyle bir rivayet getirir, sual veren ve deyir ki bəs bu hadis sahihdir mi ya yok? Ve böyle bir sual verir ve Şeyhülislam İbn-i Teymiyye bu suala cevap vererek deyir ki fe'acebe hazel haberu bi hazel lefsi leysa min kelamin nebi sallallahu aleyhi ve sellem ve innema huve min kelamin ba'del ulema. Cevap vererek şeyh deyir ki bu haber Allah Resulü sallallahu aleyhi ve sellemin sözlerinden rivayet olunan bu lefzde bir haber değildir. Yani Allah Resulü'ndan böyle bir haber bu kelimelerle rivayet olunmuyor. Bu yalnız bazı alimlerin sözlerinden ibarettir. Yani sözlerinden götürülmüştür. Ve sonra sözüne devam ederek deyir ki وَقَدْ اِتَّفَقَ السَّلَفُ الْاُمَّةِ وَاَيِّمَّتُهَا وَسَيُرُ اَهْلِ السُّنَّةِ وَالْجَمَاءِ عَلَى اَنَّا مِنَ الْمَخْلُقَاتِ مَا لَا يَعْدَمُ وَلَا يَفْنَى بِكُلِّيَّةِ كَالْجَنَّةِ وَالنَّارِ وَالْاَرْشِ وَغَيْرِ ذَلِكِ. Ve sonra deyir ki artık ümmetin selefileri ve imamları ve ehl-i sünnet vel cemaattan olan başkaları ittifak etmişler ki yaratılmışlardan olan onlar yani yokluğu yok olmayacaklar ve fena da olmayacaklar. Bunlar cennet, cehennem ve erş kimi. Yani cennet, cehennem ve erş kimi yaratılmış olan demeli məxluqlar ilə onlar yox olmayacaqlar və yoxluğu dadmayacaqlar, belə deyək. Və başqaları, yəni cənnət, cəhənnəm, əş və başqaları. Və sonra nə deyir? Sözünə davam edərək deyir ki, وَلَمْ يَقُولْ بِفَنَيِ جَمِيِّ الْمَخْلُوقَاتِ اِلَّا طَائِفَةٌ مِنْ اَهْلِ الْكَلَامِ الْمُبْتَدِيِينَ كَالْجَهْمِ بِنْ صَفْوَانِ وَمَنْ وَافَقَهُ مِنَ الْمُعْتَزِلَةِ وَنَهْوِهِمْ وَهَذَا قَوْلٌ بَاطِلٌ يُخَالِفْ كِتَابَ اللّٰهِ وَسُنَّةِ رَسُولِهِ وَاِجْمَاءَ السَّلَفِ الْاُمَّةِ وَاَيِّمَّتِهَا. Ve sonra sözüne devam ederek deyir ki bütün mehlukatın fena olacağını yani yok olacağını kalam ehlinden olan bidətçilərdən olan bir tayfa, hansı ki Cəhm bin Safvan ve Mötəzilədən ona müvafiq olanlar ve ona benzer olanlar demişler, bu qövl batildir. Baxın, açıq aydın. Bu qövl batildir. Yani İbn-i Teymiyyə ne deyir? İbn-i Teymiyye deyir ki, baxın, sələfdən heç bir kəs deməyib ki, cənnət və cəhənnəm müvəqqətidir və əbədi deyil. Sələfdən heç kim belə bir söz deməyib. Bu, yalnız kəlam əhlindən olan bidətçilərin sözüdür. Cəhm bin Safvan və ona müvafiq olan möhtəzilədən olanlar və onlara bənzər olanlar. Və sonra deyir ki, bu qol batildir. Və sonra nə deyir? Deyir ki, Allahın kitabına və Rəsulunun sünnəsinə və sələfin ümmətinin və imamlarının icmasına müxalifdir. Yəni, alim, adam, belə deyir, qatığa ağ deyib, elə bəzi bidətçilər, iftira atanlar, böhtancılar, onlar adama
istinad ederek deyirlər ki, filan kəs deyib ki, qatıq qaradır, estağfurullah, belə bir dırnaq arası bir mülahizə. Açıq aydın, yenə də deyirəm, kitabları, yəni adamın kitabları ortadadır yəni. Adamın 50 cildə yaxın kitabları var. Və bir-iki yerdə deməyib, baxın, onlarla yerdə, kitablarının onlarla yerində deyib ki, Quran, cənnət və cəhənnəm əbədidir və cənnət və cəhənnəmin müvəqqəti və ya fəna olacağını deyənlər bidətçilərdir, yəni Cəhib bin Safvan və ona tabi olanlardır. Açıq aydın deyib yəni. Allahu Akbar. Yenə də deyirəm mənbəsini. Məcmul Fətava 18-ci cild 307-ci səhifə. Həmçinin həmin mənbə başqa bir yerdə deyir ki, Vəli əcli həzihi tariqi ənkərat əl-cəhmiyyə vəl-möhtəzilə sifəti və rüyyəti və qalu əl-Qur'anu məxluqun vəli əclihə qalətil cəhmiyyəti bifənəyil cənnəti və nər. Deyir ki, bu səbəbdən də bu yolu tutanlar, cəhmilər və möhtəzillər, onlar Allahın sifətlərini inkar etmişlər, möminlərin qiyamət günü Allahı görəcəyini inkar etmişlər və Qurana məxluq demişlər və bu səbəbdən və ya bu məqsəd ilə də cəhmilər cənnət və cəhənnəmin fəna olacağını, yəni yox olacağını, yəni əbədi olmayacağını demişlər. Kim deyib bunu? Cəhmilər. Lakin Subki nə deyir? Subki deyir ki, İbn-i Teymiyyə və İbn-i İlqeyyim deyir ki, Quran, dədusu, cənnət, cəhənnəm müvəqqətidir. Yəni, bütün bu sözlərdən sonra, yəni, bunu demək olarmı? Əlbəttə ki, bu böhtandır. Şeyxülislam İbn-i Teymiyyə. 5-ci cild Məcmul Fətavanın həmin sözlər 542-543-cü səhifələrində. Başqa bir kitabın, həmin kitabın başqa bir yerində 5-ci cild 561-ci səhifədə görün nə deyir? Vəli həzə mənə əyimmətu həzəl qavul kəcəhmi vəl əlləf vücudu həvadisə lə tətənəhə fil mustaqbəli və qalə cəhmun bifənəyil cənnəti və nər və qaləl əlləfu bifənəyil hərəkəti və həzə kulluhu məbsutun fi məvdiyi əxər. Deyir, bu imamlar bunu bundan men etmişlər, yəni bundan qadağan etmişlər ki, bu Cəhim bin Safvanın, Cəhmin və Əlləfın Möhtəzilədən olan Əlləf adında bir alimdir ki, onların sözüdür. Onlar demişlər ki, yəni hadisələrin mövcudluğunu və gələcəyin, yəni yox olacağını, gələcəkdə yox olacağını və Cəhim demişdir ki, cənnət və cəhənnəm yox olacaq və Əlləf demişdir ki, hərəkətlər yox olacaq və bütün bunlar hamısı başqa bir yerdə açıq aydın, daha geniş Şeyxülislam İbn Teymiyyə deyir ki, bunu dolğun olaraq açıqlama verilmişdir kitabında yəni. Yenə deyilən Məcmul Fətava 5-ci cild 561. Həmin kitabın başqa bir yerində 9-cu cild 278-ci səhifədə görün nə deyir? Fəqalə el-cəhmu bifənəyil cənnəti vənnər və qalə Əbu Huzeyl bifənəyi hərəkətihimə. Deməli, Cəhim demişdir ki, Cəhim bin Safvan demişdir ki, cənnət və cəhənnəm yox olacaq. Yəni, müvəqqətidir, daimi deyil.
ebedi değil. Ebu Huzeyl, yani Ebu Huzeyl kimdi? Bu Ellaf. Yukarıda qeyd edilen Ellaf adındaki. O deyir ki, o cehennem ve cennetin hareket edeceğini, hareketinin yok olacağını qeyd etmiştir. Ve sonra sözüne devam ederek deyir ki, ve ennahum yabqavna daimen fi sukuni. Ve demiştir ki, yani Ebu Huzeyl, onlar yani sakin olarak daimi kalacaklar. Yani boş olarak kalacaklar. Sakin olarak kalacaklar. Sükut içinde yani. Ve yaz'umu ba'du men seleke hazihi sebil enne haza huwa muqtada'l akli ve enne kulle ma lehu ibtida'un fe yecibu en yekune lehu intiha. Ve onlar ve bu yolu tutan başka kestler, bazı başkaları hansı belə bir yol götürmüşler ve ağla tabi olarak ağlın verdiği hükümler belə demişler ki, başlangıcı olan her bir şeyin vacibdir ki sonu da olsun. Yani ağılla belə bir neticeye, cumana, ferziyeye gelmişler ki, demişler ki, başlangıcı olan, yani başlangıç olan her bir şeyin gereği sonu da olsun. Bak belə bir fikir irəli sürərək cennet ve cehennemin belə deyək fena olacağını, daimi ebedi olmayacağını demişler. Ya bunu kim deyir? İbn-i Teymiyyə deyir. Yo, bunu kim deyir? Cəhim bin Safvan. Yani sözler İbn-i Teymiyyənindir ama deyilən o cennet ve cehennemin fena olacağını deyən kimdir? Cəhim bin Safvandır. Yenə dedilən mənbəsini 9. cild 278. səhifə Məcmur Fətava. Başqa bir mənbə, deməli, mənbələri sayacağım bir dəqiqə. 1, 2, 3, 4, 5, 6-cı. 6-cı mənbə. Yenə həmin kitab, yəni Məcmul Fətava 5-ci cild 77-ci səhifə, həmçinin başqa bir mənbə Əlfət və Həməviyyəl Kubra kitabında da bu sözləri deyir. 433-cü səhifədə nə deyir? Deyir ki, Və nə'təqidu ənnallaha tə'alə xalaqəl cənnətə və nərə və innəhümə məxluqatani lil bəqayi la lil fənayi. Şeyhülislam İbn-i Teymiyyə rahimehullah deyir ki, biz etiqad edirik ki və nə'təqidu, biz etiqad edirik ki Allahu Teala cennet ve cehennemi yaratmıştır ve onlar ikisi, yani cennet ve cehennem hal-hazırda mevcuttur, yani kalıcı olmaqdan ötürü yaradılmışlar, fena olmaqdan ötürü yaradılmamışlar. Məxluqatani lil bəqayi, la lil fənayi. Yani yaradılmışlar kalıcı olmaq üçün, fena olmaq üçün deyil. Mənbəsi, açıq aydın baxın, bu bizim nəyimizdir? Etiqadımızdır. Bu bizim etiqadımızdır ki, cennet ve cehennem ebedidir. Ve hal-hazırda da mevcuddur. Bunu kim deyir? Şeyhülislam İbn Teymiyyə rahimahullah. Mənbəsi Məcmul Fətava 5-ci cild 77-ci səhifə ve həmçinin Əl-Fətvəli Həməviyyəl Kubra 433-cü səhifə. Başka bir mənbə deməli 7-cidir səhv eləmirəm sənə. Bir də sayım. 1, 2, 3, 4, 5, 6, bəli, 7-ci. 7-ci Dər'u Tə'arruzul Aql və Nəql adlı kitabdan 8-ci cild 345-ci səhifədə Şeyhülislam İbn Teymiyyə deyir ki, Qaləl cəhmu bifənəyil cənnəti və nər və ştəddə inkaru sələfil ümmə aleyhi zəlik. Deyir ki, cəhm demişdir ki, nə demişdir? Cəhm cennet ve cehennemin fena olacağını demiştir.
ümmetin selefinden olanlar ise bunu şiddetle onun üzerine, onun üzerine şiddetle inkar etmişler. Yani şiddetle ne demişler? Reddetmişler. Der'u te'aruzul akıl ve negl adlı kitap Şeyhülislam İbn Teymiye'nin 8. cilt 345. sayfada. 8. mənbə Es-Safediyye adlı kitabda, Es-Safediyye adlı kitabda Şeyhülislam İbn Teymiye 2. cilt 163. sayfada deyir ki: "Vel cehmu huwa awwal man asghar hadha al-kalam fil İslam ve tarda qiyasahu bi an ma kana lahu ibtida fela budda en yakuna lahu intaha." diye bu fikri İslam'da ilk defa izhar eden cehm olmuştur. Yani Cehm bin Safvan hansı fikri, yani cennet ve cehennemin son ebedi olmayacağını, fena olacağını ve bunu kıyas ile esaslandırmıştır ve demiştir ki ne getirmiştir kıyas olarak, demiştir ki bir yağ qeyd etdim ki başlangıcı olan her bir şeyin gereği sonu da olsun. Yani veya sonunun da olması labüttür. Yani sözleri harfi mənada belədir. Başlangıcı olan her bir şeyin sonunun da olması labüttür. Ve sonra sözüne devam ederek deyir ki ve en delilu dallu ala imtinayi ma la yetenaha la yefruq beynel madi vel mustaqbel feqala bi fenayil cennet ve nar. Lakin delil buna delalet edir ki bu bundan imtina etmeyi ve bu ve bunu reddetmeyi veya bunu qadağan etmeyi delalet edir ki hansı ki keçmiş ile gelecek arasında bir fark koymur, yani fərqləndirmir ve deyir ki cennet ve cehennem fena olacak, yani cennet ve cehennem ebedi değil ve cennet ve cehennem yok olacaktır. Ve kana haza mimma ankaru aleyhi selefil umma ve immetiha ma inkarihim aleyhi nefyu sifat ve kavlu bi halqil kur'an ve nefer rüya ellezi huve lazimun kavluhu bihazihil hucce. Ve buna göre de ümmetin selefileri ve imamları bunu onun üzerine şiddetle reddetmişler, inkar etmişler. Hansı ki o ele meseleleri inkar edir ki Allah'ın sıfatlarını reddedir. Kur'an'ın məxluq olmasını deyir və möminlərin qiyamət günü Allah'ı görməsini rədd edir. Hansı ki bu hüccət ilə onların qəbul edilməsi lazım idi. Yəni gətirdiyi bu iddia ilə və ya gətirdiyi bu qayda ilə elə lazım idi ki və ya vacib idi ki bu sayılan məsələlər də isbat edilsin. Nə? Üç tane mesele qeyd edir. Bir, Allah'ın sifatlarını inkar etmesi. İki, Kur'an'ın məxluq demesi. Üç, müminlerin qiyamət günü Allah subhanahu teala'nı görmesi meselesi. Yenə də deyirəm mənbəsini, statın sonu deməli, Es-Safediyye adlı kitabda Şeyhülislam İbn Teymiyyə bunu deyir, 2-ci cild 163-cü səhifədə. 9-cu mənbə, deməli, Şeyhülislam İbn Teymiyyə bunu deyir. El-Mustadraku Al-Məcmul Fətava Şeyhülislam adlı kitabda, yəni Məcmul Fətavaya əlavə edilmiş olan, daxil edilməmiş olan kitabların toplandığı El-Mustadrak adlı kitab, hansı ki 1-ci cild 107-ci səhifədə, həmçinin Muxtasarul Fətava Al-Misriyyə adlı kitabda 177-ci səhifədə görün nə deyir. Şeyhülislam İbn Teymiyyə deyir ki: "Vettafaqa selefü'l-umme ve eyyimmetiha ala en minel mahlukat
مَا لَا يُعْدَمْ وَهُوَ الْجَنَّةُ وَالنَّارُ وَالْأَرْشُ وَغَيْرِ ذَٰلِكَ وَلَمْ يَقُلْ بِفَنَايِ جَمِيعُ الْمَخْلُوقَاتِ إِلَّا طَائِفَةٌ مِنْ أَهْلِ الْكِتَابِ مُبْتَدِئِينَ وَهُوَ قَوْلُ الْبَاطِلِ وَهُوَ قَوْلُ الْبَاطِلِ Ümmetin selefileri ve imamları ittifak etmişler ki, bakın ne deyir, ittifak etmişler ki, mehlukattan, yani yaratılmışlardan olan, onlar yok olmayacaklar. Bu cennet, cehennem ve erştir ve başkalarıdır. Ve gayri zelik. Ve başkalarıdır ki, hansı ki bunlar yok olmayacaklar. Ve bunu mehlukattan, yani bunun fena olacağını mehlukattan, bütün mehlukattan hiç kim demeyip, yalnız kitap ehlinden olan bidatçilerden bir tayfanın demesinden başka ve bu gövül batildir. Bu gövül batildir. Bakın Şeyhülislam İbn-i Teymiye bunu deyir. El-Mustadrak, El-Mecmul Fetava Şeyhülislam adlı kitabda 1. cild 107. sayfada ve Muhtasarul Fetava Misri adlı kitabda sayfa 177'de. Növbəti bir mənbə deyən bir dəqiqə yenə sayacağım, hesabı bitirdim yenə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 10-cu mənbə. 10-cu mənbə Şeyxülislam Teymiyyənin başqa bir kitabı Bəyanu Tərbisil Cəhmiyyə fi təsisi bidəyhimin kələmiyyə və ya qıssaca olaraq Bəyanu Tərbisil Cəhmiyyə olaraq adlanır. 1-ci cild 469-cu səhifədə demişdir ki: "Thumma akhbara bi baqayil cenneti ven nar baqayi mutlaqan." Sonra deyir, xəbər verirəm ki, yəni xəbər verilir ki, cənnət və cəhənnəmin qalıcı olmasını və qalıcılığının da mütləq olması, yəni əbədi olması. Yani bu gövül kimindir? İbn-i Teymiyyənin. Bak bu söz kimin sözüdür? İbn-i Teymiyyənin sözüdür ki cəhmilərə neyniyib? Rədd etmişdir. Cəhmilərə rədd etmişdir. Allahu Akbar. Və bundan sonra başqa bir 11-ci mənbə Şeyxülislam İbn-i Teymiyyə Dər'u Te'arzul Aql ve Nəql adlı kitabda deyir ki, qala əhlül İslam və qala əhlül İslam cəmiyyən leysəlil cənnəti və nəri əxər. Bütün İslam əhli demişlər ki, cənnət və cəhənnəmin axırı yoxdur, yəni əbədidir. Və innəhumə lə təzələni bəqiyyətəyin وكذلك اهل الجنه لا يزالون في الجنه يتنعمون واهل النار في النار يعذبون ليس لذلك اخر وهمlar ikisi de yani cennet ve cehennem yok olmazlar kalıcıdırlar ve hepsinin cennet ehli de onların cennette olan nimetleri yok olmayacaktır yani devam edecektir davamlı olacaqdır. Və cəhənnəm əhlinin də cəhənnəmdə əzabı davamlı olacaqdır. Və bunun axırı olmayacaq. Yəni cənnətin də və cəhənnəmin də axırı olmayacaq. Yəni əbədi olacaq. Açıq aydın baxın. Bunu deyir kim deyir? Və qala əhlül İslam cəmiyyən. Yəni şeylərdən başqa. Yəni buraya müxalif olanlardan başqa. Təbii kimdir? Cəhmilər, Mötəzilər və s. Onların rəyində olanlar. Dər'u Te'arzul Aql və Nəql kitabı. 11-ci mənbə. 12-ci mənbə yenə də bir yuxarıda qeyd etdiyimiz Bəyanu Təlbisül Cəhmiyyə adlı kitabda Şeyxülislam İbn Teymiyyə deyir ki Və qad ittəfəqəd sələfül ümmə və eyyimmətihə وسائر أهل السنة والجماعة على أن من المخلوقات ما لا يعدم ولا يفنى
bil kulliyye kel cenneti ve nar ve arşı ve gayri zelik ve lem yekul bi fenayi cemiyil mehlukat illa taifetun min ehlil kelamil mubtediin kel cehim bin Safvan ve men vafıkahu minel mu'tezile ve nehvihim ve hâza kavlun batıl yuhalif kitabillahi ve sünneti resulihi ve icmai selefil ümmeti ve immetiha. Ümmetin selefleri ve imamları ve ehl-i sünne vel cemaadan olan başkaları ittifak etmişler ki, halk edilmiş olanlar, onlar yok olmazlar ve bütünlükle yokluğu dadmazlar. Necə ki, misal üçün cennet ve cehennem erş kimi ve buna benzerler kimi. Ve bunlar bunların yok olacağını deyənlərdən, məxluqatdan heç bir kəs deməyib, yalnız kəlam əhli, bidətçi kəlam əhlindən olan bir tayfadan başqa ki, bunlar Cəhim bin Safvan və onun rəyinə müvafiq olan möhtəzilədən və ona bənzərlərdən olanlardan kimi. Və bu qövül batildir və kitaba, Allahın kitabına və Rəsulunun sünnəsinə və sələfin ümmətinin və imamlarının icmasına müxalifdir. Açıq aydın. Bax, 12 mənbə gətirdim və bununla tamamlayıram. Lakin bugün yalnız Şeyh Hüseyin İbn Teymiyyənin sözlərini gətirməyi belə deyək, çatdıra bildim. İnşallah gələn dərsdə İbn İlqeyyimin də sözlərini gətirməyə çalışacağım. Allah'ın izniyle bak 12 mənbədə 12 yerdə Şeyhülislam İbn Teymiyyənin kitablarından, çeşidli mənbələrdən kitablarından açıq aydın sarahətən cənnət və cəhənnəmin davamlı olacağını, sonunun olmayacağını, əbədi olacağını demişdir və bu iddia etmək ki İbn Teymiyyə deyib ki cennet ve cehennem müvekkatidir veya cehennem müvekkatidir. Bu batildir ve iftiradır. Ve bu meseleni paylaşanlar sosyal şebekelerde vesaire alime iftira atırlar ve böhtan atırlar. Müxtəsar bu kadar. Allah bilir. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.